Dünən Bakıda bir sıra müəssisələrin təməl qoyma və açılış mərasimləri olub. Hacıqabulda da yeni zavodun tikintisinə başlanıb. Ətraflı sujetimizdə birlikdə biləcəyik. Azərbaycan və Rusiyanın birgə reallaşdıracağı layihələrdən biri helikopter servis mərkəzi olacaq. Azərbaycan və Rusiyanın dövlətlərarası hökumət komissiyasının qərarları əsasında qurulacaq bu servis regionda bu tipli yeganə müəssisə olacaq. Layihə Rusiya vertolyotları açıq səhmdar cəmiyyəti ilə birlikdə həyata keçiriləcək. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin prezidenti Cahangir Əskərov və Rusiya vertolyotları açıq səhmdar cəmiyyətinin baş direktoru Andrey Baginski sazişlə imzaladılar. Daha sonra Başnazirin müavini Şahin Mustafayev, İqtisadiyyat Naziri Mikayıl Cabbarov, Rusiyanın İqtisadi İnkişaf Naziri Maksim Arışkin və digər qonaqların iştirakı ilə Zabrat aeroportu ərazisində sözü gedən mərkəzin təməl qoyma mərasimi keçirildi. Mərkəz ilk illərdə 4-6 müxtəlif modifikasiyalı helikopterların təmirinə imkan verəcək. Bir Allahı Sənaye Parkında isə İqtisadiyyat Nazirliyi və Azərbaycan İnvestisiya Şirkətinin dəstəyi ilə Airfarm Şirkətlər Qrupunun yeni istehsal kompleksi istifadəyə verildi. Burada onkoloji, göbələk, virus əleyhinə dərmanların, o cümlədən HIV infeksiyalarının, hepatitin, sinir, əsəb, ürək, damar, sümük, əzələ, tənəffüs sistemi xəstəliklərinin müalicəsi üçün dərmanların və antibiotiklərin istehsalı planlaşdırılır. Kompleksdə 300-dən çox insan işlə təmin olunacaq. Zavodun gələn ildən fəaliyyətə başlaması nəzərdə tutulub. Azərbaycana inam var, Azərbaycana ehtibar var və bu gün gəlib burada sərmayə qoyurlar və bu çox vacib bir məsələdir. Mən hesab edirəm ki, son illər dövlətarası komissiya çox fəal işləyir. Mən də Azərbaycanın Rusiyada səfiri olduğumdan çox sevinirəm ki, bizim böyük şimal qonşumuzla əlaqələrimiz gündən günə artır. Hacıqabul sənaye məhəlləsində isə Rusiya kapitallı Pinoplex SPB şirkətinin izolyasiya materiallarının istehsalı zavodunun təməl qoyma mərasimi keçirilib. Zavodun fəaliyyət istiqaməti polimer əsaslı istilik və su izolyasiyası, eləcə də dekorativ tətbiqi materialların istehsalıdır. Azərbaycan Respublikası Rusiya Federasiyasının Cənubi Qafqazda ən böyük ticarət partnyorudur. Azərbaycanın payına 45% Cənubi Qafqaz ölkələri ilə Rusiyanın ticarət dövriyyəsi düşür. Bu zavod həmi yerli bazarın tələbatının ödənilməsi üçün, həmi ixracın təmin olunması üçün potensialı olacaqdır. Zavod işə düşdükdən sonra 100 nəfər işlə təmin olunacaq. Aytən Əhmədova, Xəyyəm Nizamioğlu, Firqət Əhmədov, Fidan Cəfərova, ATV Xəbər.